Salamınız xoş gəlmişsiniz, səfa gətirmişsiniz qardaşlar. Gözəl məyxanaları olacaq inşallah, qarşı durmadır. Belə deyək, yaxşı olacaq inşallah, yaxşı məyxanalar olacaq. Yaxşı sözü kim yaxşı məyxana dedi, ona da yaxşı fitva verin. İnşallah yaxşı olacaq. Bir də bir şeyi vurgulayım ki, burada olan qafiyələrdən, yəni heç kimin xəbəri yoxdur. Yəni təmiz bədaətən məyxanalar olacaq. İnşallah, baxın, özünüz də fitva verərsiniz, yaxşı olar inşallah. Bizim ustadlarımızdan da buradadır, Elsin Altabalı, xoş gəlib ola. Bir zəhmət olmasa alqışlayan Elsin qardaş. Keçən səfər yarışda yurdumu təhsil elədim. Mikrayondan eləyəcəm mən bugün üsyan bu dəfə. Mikrayon məktabında eləyəcəm üsyanı səhər. Yəlçin ki, məzən xanı dağırdıb bir var. Həzi Elşad desə meydanı dağırdıb bir var. Elçin aydın gili ekranı dağırdıb bir var. Bu günü gözləyədir Azərbaycan. Thank you.
mən yalan saxtalı mən Həmişə uzaqmışam mən ucalan saxtalı mən Belə də dağırdaram yerdə qalan saxtalı mən Tək özüm dağırdaram yerdə qalan saxtalı mən Qoşaram yadda qalan bir defen aslan bu səhər Qoşaram yadda qalan bir Topuğu vırır rədifi qarışdırırdılar Awesome.
söz satan onlar idi. Satan Zeynep rayonda.